Xutbə əsnasında namaz qılmaq doğru olurmu? Qətiyyən doğru olmaz. Xutbə əsnasında, cümə xutbəsi əsnasında namaz qılmaq doğru deyil. Dəlil Quran ayəsidir. Çünki səhabə rəvayət edir ki, əstəuzubillah, və izə quriəl Quranu fəstəmiu lehu və ənsitu ayəti kərimesi nazil olana qədər. Biz namazda danışırdıq. Özdə necə danışırdıq? Cəmaat səfə durub, Rəsulullah namaz qıldırır, səhabənin biri gəlir, namaza qoşulur. Gəlib namaza qoşulur, namazdakı səhabədən soruşur, neçənci rükətdəsiniz? O da deyir, ya ikinci, ya üçüncü, ya birinci, ya sonuncu, necə gəlib çıxıbsa. Yəni danışırlar namazda. İndi elə o şey olmaz. Soruşan bir yana cavab verən namazı pozlar. Əvvəllər bu şəkildə namazda danışırdılar. Sonra Allah subhanahu ta'ala ayət-i kərməni nazil elədi, oxudum ayəni. Əstəuzubillah. Və izə quriəl Qur'anu fəstəmiu lehu və ənsitu. Rəsulullah sallallahu aleyhi və səlləm bu ayəni və izə quriəl Qur'anu ey fissalə namazda izah elədi. Yəni namaz əsnasında Qur'an oxunan zaman, yəni namazda Qur'an oxunur. Bu namazda olduğumuz zaman danışmayın və dinləmək üçün susun. Ənsitu dinləmək üçün susun deməkdir ərəb dilində. İnsat dinləmək üçün susmaqdır. Sükut susmaqdır. Uskut deyər ərəb. Sus. Danış, qulaq asmırsan o sənin öz işin. Sus, səs salma. Bir də var, qulaq asmaq üçün sus. Bu zaman nə deyir ərəb? İnsit. Yəni, sakit dayan və dinlə. Ona görə də, əz qardaşlar, xütbədə namazın tərkib hissəsi olduğuna görə xütbə 4 rükətin 2 rükətinə əvəz edir günorta namazına görə deyil. Namazın tərkib hissəsi olduğuna görə Rəsulullah sallallahu əleyhi və səlləm xütbə əsnasında da danışmağı nədir? Qadağan eləyibdir. Hə, bu Quran ayəsi və hədislə izah, təfsir. Amma xütbədə namaz qılanlar da var. Nə bir də baxsan gəldi xütbədə imam orada xütbə oxuyur, bu namaz qılır öz üçün. Bu da başqa bir dəlillə hərəkət eləyən bir iştihad nəticəsindədir. O da nədir? Rəsulullah sallallahu aleyhi və səlləm xütbə oxuyan zaman məscidə bir nəfər gəldi. Gəlib oturdu. Baxın, qardaşlar, bu özü dəlildir ki, xütbədə namaz qılınmaz. Yəni, adam gəldi, oturdu. Rəsulullah sallallahu aleyhi və səlləm, yəni bu adam birinci dəfədir namaza gəlmir hər halda. Xütbədə Rəsulullahın cümələrdə, Rəsulullahın xütbələrində iştirak eləyibdir hər halda. Yəni, ilk dəfəsi deyil ki, Rəsulullah onu deyək ki, ilk dəfəsi gördü. Bu adam gəlib oturursa və Rəsulullah da onu tanıyırsa, nədir? Demək, bu adam xütbələrdə iştirak eləyib və xütbədə oturmağın lazım olduğunu bilir. Gəldi, oturdu. Bu zaman Rəsulullah sallallahu aleyhi və səlləm həmin adama müraciət elədi xütbədən. Ey filan kəs, namaz qıldın mı? O da deyir ki, yox ya Rəsulullah. Deyir, qalx fərqə, qalx və namaz qıl. Amma Rəsulullah dedi, namaz qıl bu dəfədə. Və Maliki məzhəbi və Hənəfi məzhəbi. Bunu belə izah edirəz, qardaşlar. Ki, o adam həddən artıq kasıb bir durumda idi. Bu müstəsna bir haldır. Həmin şəxsə aid bir haldır. Digərlərinə aid deyil bu. Həmin gələn şəxs çox çətin, kasıb bir durumda idi. Üst başı onun vəziyyətinin çox həddən artıq ağır olduğunu göstərirdi. Rəsulullah sallallahu aleyhi və səlləm də ona diqqət çəkmək üçün, onun halına diqqət çəkmək üçün, oradakı müsəlmanların onu görməsi üçün, onun halına baxması üçün, xüsusi olaraq onu ayağa qaldırıb namaz qıldırdı ki, insanlar onu görüb ona yardıma qaçsınlar. Yardım üçün tələssinlər. Deyə bu hədisi də belə təfsir eləyir alimlərimiz və Hənəfi fuqahasına görə xütbə oxunan zaman namaz qılmaq olmaz, dəlil də oxuduğumuz ayət-i kərimədir.